Salam değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Polat Bülbüloğlu deyib ki, müasir Azerbaycan bu ağır günü heç vaxt demokratik Rusiya ilə əlaqələndirmir. Polat Bülbüloğlu 2006-cı ildən Rusiyada Azerbaycanın fövqəladə səfirisən. Və heç bir Azərbaycanlının kəsilən barmağına yardım eləməmsən. Azərbaycan xalqı bu günləri Rusiyada çox acınacaqlı vəziyyətdədir. Və Rusiya şəhərində, belə deyim, Moskva şəhərində bütün Azərbaycanlıların problemini Azərbaycan səfirliyi yalnız pulla həll edir. Sən imbesilsən. Sən Azərbaycanlı deyilsən, sən ermənidən törənənsən. Bunu nəyə görə deyirəm? Çünki Azərbaycanda nə qədər haqsızlıq var və nə qədər ki İlham Əliyev hakimiyyəti hələ ayaqdadır, təbii ki sənin kimi əclaflar, bir şərəflər, gözü ilə görənlər, nə bilim, ailəsini hörmət eləməyənlər, nəslini hörmət eləməyənlər, atasını hörmət eləməyənlər hələ də vəzifədə qalacaqlar. Azərbaycan hakimiyyəti sənin kimi imbesilləri səfir göndərir digər ölkələrə. Və siz də gəlirsiniz Rusiyanın və şəxsən Vladimir Putinin olursunuz küçükləri, tulaları. Çünki sizin sahibiniz Vladimir Putindir, eləcə də İlham Əliyevin sahibidir. Bəli, siz onun əmirlərini icra edirsiniz. Həm Rusiyada, həm də ki Azərbaycanda. Vay bu xalqın gününə ki, Allahıma and olsun deyirəm, siz bundan sonra bir 20 ildə bu hakimiyyətdə olasınız. Yəni bu yap rejimi. Bu xalqın nəslini, kökünü, nə bilmə, bütün hər şeyini kəsəcəksiniz. Azərbaycanlıları məhv eləməklə məşğulsunuz və sizin yap çürümüş ağacınız. Fövqəladə səfir Polat Bülbüloğlu, əslən Şuşadansan və Şuşaya zərrə qədər də yardımın deyməyib. Atanın heykəlini getdilər təzdən bərpa elədilər, yerləşdirdilər Şuşa şəhərində. Sən atana hörmət eləməyən əclafsan. Amma ki, nə qədər də olmasa, bu ağır gündə, 20 yanvarın bu günündə heç olmasa dilini qoy, dinməz yerinə. Bu günlər Azərbaycan xalqı yas saxlayırdı və yas saxlamaqdadır. Çünki 20 yanvarı törədən məhz Rus qoşunları idi və orada şəhid olan günahsız Əliyalın Azərbaycan vətəndaşları idi. Sənin kimi əclaflar isə öz yerini yaxşılaşdırmaq üçün, sahibinin xoşuna gəlməsi üçün həm ölkəni, həm xalqı göz önünə alaraq yaltaqlıq edir Rusiya Federasiyasına. Çünki əclafsan, qanında Azərbaycan qanı axmır, vicdansızsan. Çünki ermənilərlə oturub bir stolda rumka rumkaya vurursan. Lazımdırsa sübutla, dəlillə, diqnən belə bir şey olmayıb, çıxardım soxum gözüvə. Bizdə faktlardır. Faktlara əsasən, faktlara söykənərək bunları deyirik və Azərbaycan xalqını ayıldırıq ki, xalq sizi tanısın ki, siz Azərbaycan xalqının üz qaralarısınız. Siz nə nazir, nə necə deyim, səfir, nə Azərbaycan vətəndaşına heç bir aidiyyatınız yoxdur. Siz Rusiyanın köpəklərisiniz və ermənilərə işləyirsiniz.